Torpaqlarımızın bir qisminin işğalda olması onlara rahatlıq vermirdi. Vətənin bütövlüyü onlar üçün canlarından keçməkdən belə çəkinmədilər. Şəhidi zirvəsinə yüksələn o qəhrəmanlardan biri də xüsusi təyinatlı qüvvələrin zabiti, qərargah rəisinin mavini, kəşfiyyatçı kapitan Elçin İsmayılovdur. Şəhidlər xiyabanına toplaşan şəhidin yaxınları, doğmaları, hərbçi yoldaşları onun ruhuna dualar oxuyub, Elçinlə bağlı xatirələrini bölüşüblər. Xüsusi təyinatlı qüvvələrin zabiti, qərargah rəisinin müavini, kəşfiyyatçı kapitan Elçin İsmayılov 1989-cu ildə Ucarda dünyaya gəlib. Orta təhsilini başa vurduqdan sonra Heydər Əliyev adına Ali Hərbi Məktəbinə qəbul olub. Bir neçə ölkədə keçdiyi təlimlərdə yüksək nəticə göstərən Elçin xüsusi təyinatlı qüvvələrdə könüllü xidmət etməyi seçib. 2012-ci ildən en sayılı hərbi hissəyə qrup komandirinin müavini, 2014-cü ildən xüsusi əməliyyat qrupunun komandiri vəzifələrində xidmət edib. Uşaq vaxtından Elçinimin arzusuydu ki, torpaqlarımıza alınmasında. Elçin çox həsrətindeydi bu hərbi formanı giymək, bu paradna formanı giymək həsrətindeydi. Amma arzusuydu ki, Şuşanın alınmasında iştirak eləsin, o bayrağın sancmasında iştirak eləsin. 2015-ci ildə Qazax və Axsafa istiqamətlərindəki döyüşlərdə, 2016-cı ildə isə Talış istiqamətində gedən döyüşlərdə fəal iştirak edən Elçin vətən müharibəsinin ilk günlərindən cəbhədə komandir kimi fəaliyyət göstərib. Murovdağ istiqamətindən başlayaraq Kəlbəcər, Cəbrayıl və Füzulidə gedən döyüşlərə qatılıb. Oktyabrın 7-sində Füzuli istiqamətində gedən döyüşlərdə mühasirədə olan yoldaşlarını xilas edərkən düşmən snayperinə tuş gələrək şəhid olub. Oktyabrın 7-si xəbər gəldi ki, oğlunuz yaralanıb gətirirlər. Mən də dedim ki, bu vətənə olubsa, vətən yolunda olub. Mənə dəyik deyin. Onlar da mənə dedi ki, oğlunuz şəhid olub gətirirlər. Toy günümüzdə də şəhidi zirvəsinə ucaldı. Elçin çox mərd, qəhrəman bir insan idi. Axırıncı zəngi ayın 6-sı olmuşdu. Zənginədir ki, özünüzdə müqayət olun. Qələbə çalırıq da, irəli gedirik. İnşallah səsiniz Şuşadan gələcək. Amma qismət olmadı. Şəhid kapitan Elçin İsmayılov ölümündən sonra vətən uğrunda, Cəbrayılın azad olunmasına görə və Kəlbəcərin azad olunmasına görə medalları ilə təltif edilib. Rəşad Rəşidov, Tərlan Salahov, Aysən Ələkbərova, İTV Xəbər, Ucar.